Amerika Birləşmiş Ştatlar prezidenti Donald Trump da bildirib ki, Amerika Birləşmiş Ştatlarının hava zərbələri nəticəsində İran hərbi dəniz, hərbi hava qüvvələri, eləcə də radiolokasiya sistemlərindən də məhrum olub. O, bu barədə Ağ Evdə Almaniya kansleri Friedrich Merzlə görüşündə bildirib. Stat, onların donanması, hərbi hava qüvvələri, hava aşkarlama vasitələri, radarları demək olar ki, heç nələri yoxdur. Hamısı məhv edilib deyə Trump açıqlamasında qeyd edib. Amma öz növbəsində İran tərəfi heç də geri durmaq niyyətində deyil və bu həm də onu göstərir ki, müharibə belə tez bitənə də oxşamır. Regionda vəziyyət gözlənildiyindən də gərgin istiqamət almağa başlayır. Ötən gündən artıq Amerika Birləşmiş Ştatlar tərəfi İrana quru qoşun yeridə bilmə ehtimallarını da istisna eləməyib. Yəni, mümkündür. Amerika Birləşmiş Ştatlar qoşunlarında müəyyən hərəkətlilik də bu ehtimalları gücləndirir. İrana Amerika Birləşmiş Ştatlarının quru qoşunları daxil olarsa, bu müharibənin gedişatını tamamilə dəyişə bilər. Savaş uzun müddətli və region üçün dəhşətli faciələrə gətirib çıxara bilər.